Borcunu ödəməyə gələnlər həm təəccübləndi, həm də sevindilər. Türkiyənin Antalya şəhərində hər kəsin təəccübünə səbəb olacaq hadisə yaşanıb. Adını açıqlamayan xeyirxah biri Soyuq Su məhəlləsində marketin nisiyyə dəftərini satın alıb. Mağaza sahibi Osman Cengiz obyektin qarşısında afişə asaraq hər kəsin borcunun ödəndiyini elan edib. Dəftərin şəklini göndərdik. Elə yerindəcə pul hesabımıza göndərildi. Kimliyini bilmirik, sağ olsun. Dəftəri cırıb rəfə qoydum. Bizdən tək istəyi mağazanın qarşısında afişə vurmağımız oldu. Borcunu ödəməyə gələnlər həm təəccübləndi, həm də sevindilər, deyə o bildirib. Qafqaz Info.